Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Nazirlər Kabineti bilic ve bacarıqlarının diagnostik qiymətləndirilməsi aparılmış dövlət peşə təhsili müəssisələrində idarə etmə, təhsil və təlim fəaliyyəti ilə məşğul olan işçilərin aylıq vəzifə maaşları sxeminin və məbləğlərinin təsdiq edilməsi haqqında qərarda dəyişiklik edib. İqaz xəbər verir ki, bununla bağlı Baş nazir Əli Əsədov müvafiq qərar imzalayıb. Müəllimlərin bilik və bacarıqlarının diagnostik qiymətləndirilməsi aparılmış dövlət peşə təhsil müəssisələrinin direktorlarının aylıq vəzifə maaşı 392 manatdan 871 manata, direktorun müavinlərinin baş mühasiblərinin aylıq vəzifə maaşı 714 manatdan 785 manata və dərs hissə müdürlərinin aylıq vəzifə maaşı 636 manatdan 700 manata çatdırılıb. Bu qərar 2023-cü il fevralın 1-dən tətbiq edilir.